26 iyun Silahlı Qüvvələr günündə Prezident İlham Əliyevin müvafiq sərəncamları ilə vətən uğrunda cəsur döyüşçü igidliyə görə və hərbi xidmətlərə görə medalları ilə təltif olunan vətən müharibəsi iştirakçıları eləcə də şəhidlərin ailə üzvlərinə Nəsimi və Səbai rayon icra hakimiyyətlərində medalların təqdim olunması mərasimi keçirilib. Tədbir ölkəmizin müstəqilliyi və ərazi bütövlüyü uğrunda canlarından keçən şəhidlərin xatirəsinin bir dəqiqəlik sükutla yad edilməsi ilə başlanılıb. Tədbiri giriş sözü ilə açan Nəsimi rayon icra hakimiyyətinin başçısı Asif Əskərov, müzəffər ordumuzun 44 günlük vətən müharibəsində böyük qəhrəmanlıq göstərərək işğal altında olan torpaqlarımızı azad etdiyini bildirib. Bu günləri bu bayramın daha da təmtaraqlı, daha da bayram əhval ruhiyyəsində keçirilməsində 44 günlük savaşda Azərbaycan torpaqlarının azad olunmasında öz qanını, öz canını fəda etmiş müqəddəs şəhidlərimizin ruhu, qazilərimizin qeyrətlik yazdığı sənnamələri nəticəsində biz bu günləri torpaqlarımızı azad edərək bu bayramı azad torpaqlarımızın üzərində Azərbaycan Respublikasının üçrəngli bayrağının dalğalanması ilə qeyd edirik. Tədbirdə çıxış edən şəhidlərin ailə üzvləri və qazilər dövlətin qayğısını hər zaman hiss etdiklərini, eləcə də göstərilən diqqətdən məmnunluqlarını ifadə ediblər. Daha sonra şəhidlərin ailə üzvləri, vətən müharibəsi əlilləri və veteranlara orden və medallar təqdim olunur. Bu qəbildən olan digər bir tədbir Səbai rayon icra hakimiyyətində də keçirilib. Azərbaycanın dövlət himni ilə başlayan tədbir şəhidlərimizin əziz xatirəsinin bir dəqiqəlik sükutla yad edilməsi ilə davam edib. Səbai rayon icra hakimiyyətinin başçısı Vüqar Zeynalov bildirib ki, torpaqlarımızın işğaldan azad edilməsi xalqımızın özünə inamını qaytarmaqla yanaşı, xalqın liderinə olan etibarını daha da möhkəmləndirib. Biz bu günləri şəhid ailələrlə birlikdə hər zaman olduğu kimi birlikdə olduq. Onların cənab prezidentin təltif etdiyi orden medalları onlara çox böyük bir qürur hissi ilə təqdim etdik. Bu ilə yanaşı bizim qazilərimiz də burada iştirak edirdi, əskərlərimiz də iştirak edirdi. Və bir daha ölkəmizin, cənab prezidentimizin, dövlətimizin bu ailələrə olan diqqətinin bariz nümunəsini bugün də biz gördük. Şəhid Murad Qurbanovun anası Mehriban Qurbanova şəhid anası kimi bugün həm qürurlu, həm də sevincli olduğunu deyib. Bir yandan kədərlənirəm, evlad itirmişəm, amma bir yandan çox sevinirəm ki, mənim evladım kimi bütün evladlar, bütün şəhid balalar, bütün şəhid olan zabitlərimiz bu günləri bizim yarım qalmış torpaqlarımızı 30 illik ləkəni alınlarımızdan sildilər, ərazimizi bütövləşdirdilər, torpaqlarımızı bütövləşdirib bizə qaytardılar. Təltif edilməkdən qürur duyduğunu söyləyən vətən müharibəsi iştirakçısı Nicat Bəy Əzizli sözü gedən kateqoriyadan olan insanlara göstərilən qayğıdan məmnun olduğunu deyib. Füzuli Cəbrayıl, Xocavənd, Şuşa istiqamətində döyüşlərdə iştirak elədim. Bugün ilk medalımı aldım və Silahlı Qüvvələr Günü münasibəti ilə hamını, bütün hərbiçiləri, başda Cənab Ali Başkomandan olmaqla təbrik edirəm. Sonda hərbi qulluqçulara orden və medallar təqdim olunub. Mən onları bir daha təbrik eləmək istəyirəm.